Qanın ümumi analizi icbari tibbi sığorta hesabına qarşılanır. Qanın ümumi analizi laborator müayinələrdə bütün analizlərdən ən birinci gələn başlanğıc müayinə növüdür. Ümumi qan analizi qanın keyfiyyət və kəmiyyət xüsusiyyətlərini göstərir. Orqanizmda hər hansı bir xəstəliyin olub-olmamasını bu analizin nəticəsi ilə bilmək olur. Ailə həkimi və ya xəstəliyin profilinə uyğun olan həkim bu qan analizini təyin edə bilər. Qanın ümumi analizi ilə biz anemiya, talisemiya, iltihabi proseslər, bakterial infeksiyalar, viruslar, onkoloji prosesləri aşkarlaya bilərik. Həkimlər hər 6 aydan bir check-up məqsədi ilə qanın ümumi analizini verməyi hər kəsə məsləhət görür.